Qohumuna ev almaq üçün 55 min manat pul verdi, amma aldadıldı. Yadisə paytaxtın Yasamal rayonunda baş verib. Yasamal rayonu Ağayev küçəsi ev 62-də yaşayan 54 yaşlı mütəllim Kamil oğlu Cəbiyev polisə müraciət edərək bildirib ki, 2002-ci il oktyabr ayının 5-də ev almaq adı ilə qohumu Namiq adlı şəxsə 55 min manat pul verib. Sonradan Namiq adlı şəxs onu aldadaraq pulu mənimsəyib. Faktla bağlı araşdırma aparılır.